Qaqa, növbəti jackpot bir villa. Masazırda, quraqlıq bir ərazidə. Bayaq bir villamızı çəkdik, ikinci villamızı çəkirik. 260 kvadrat. Qardaş, kupça paket, istəsən daxili kreditdən al, istəsən ipotekaya al. Qiyməti 170 min manat, əziz izləyicilərimiz. İstəsəniz 70-80 minin verin, qalanını aybay ödəyin. Ətraflı şəkildə bir dənə villamızı göstərək. Qarşı bütün tərəflərdən arxasına keçid var. Quru bir ərazidir. Göstər ətraflı ərazini də izləyicilərimiz baxsın. Düşmə bir variantlardır. Keçək villamızı təqdim edək izləyicilərimizə. Qaqa. Yəni bu gün gəl ha gəldi. Qoy işığı yandıraq bura. Ya Allah. Ey. Bismillah. Saxla. Daxili təqdimatını istədim ki, xanımlarımızın sevimli yeri olan mətbəxdən çəkək, paylaşaq. Kifayət qədər ölçülər böyüklük, həlim. İsti pol, qarşısı açıq, yəni bağlı deyil. Bura mətbəx hissəsidir. Yuxarıda 4 otaq, 3 otağımız var, üzr istəyirəm. Bura qonaq otağı, ölçülər kifayət qədər böyükdür, əziz izləyicilərimiz. Düşmə proyektlərdir, əlaqə saxlayın. Sanitar qovşağını təqdim edək izləyicilərimizə. Gəl. Yəni Masazırda quraqlıq, Masazır onsuz da çox yer quraqlıqdır. Yəni super proyektlərdir, əziz izləyicilərimiz. Qalxaq ikinci mərtəbəni təqdim eləyək. Çəkişlərimiz çoxdur. Evet. Saçbaş düşdük. Hə, ikinci mərtəbədə 3 dənə yataq otağımız var, əziz izləyicilərimiz. Bura bir yataq otağımız. Hündürlük həyəm, əsas. Otaqların böyüklüyü super, ideal. Gəl, növbəti otağımız bu hissədən. Ay, mən itmişəm bu səfər. Bura balkonu, bax. Qarşısı açıq. Qardaş, gəl. A, daha nə istəyirik, yer qardaş biz? Gəl adıma birin, biraz pul düzəldək alaq, işləyib. Burada növbəti bir yataq otağı. Əziz izləyicilərimiz, az öncə kredit şərtlərini dedik. İstəsəniz nəqd qiymətə, istəsəniz daxili kreditlərlə və yaxud da ipoteka ilə bu evləri əldə edə bilərsiniz. 4 otaq, 1 mətbəx, 2 sanitar qovşaqdan ibarətdir, əziz izləyicilərimiz. Masazırda, Masazır dairəsindən daxil olanda cəmi yoldan 400-500 metr məsafədə yerləşir. Əlaqə saxlayın, təcili satışa çıxıbdır. Qiymətdə münasib razılaşmaq olacaqdır. Çəkişlərinizi gözləyirik, sağ olun.